Hər kəs salamlayıram. Qeyd eləmək istəyirəm ki, 28 noyabr 2023-cü il tarixində Mərkəzi Gömrük Hospitalının Tibbi Xidmət Dairəsinin dəstəyi ilə Ulu Öndər Heydər Əliyevin 100 ilinə həsr olmuş Beynəlxalq Elmi Kongres təşkil olunacaq və kongresin əsas mövzusu ana və uşaq sağlamlığına müasir baxış və bu haqda olan müasir problemlərdir ki, konferansın ilk günü daha çox ginekolojik problemlərdən İkinci günü isə daha çox aktual olan pediatrik problemlərdən bəhs edəcəkdir ki, həm ölkə daxili, həm ölkə xarici mütəxəssislərin iştirakı ilə baş tutacaq kongresimizdə böyük auditoriyanın olması gözlənilir və eyni zamanda uşaq urologiyasının, uşaq cərrahiyyəsinin, həmçinin pediatriyanın digər sahələrinin əhatə edən geniş auditoriya olacaq və eyni zamanda müzakirələr aparılacaqdır. Mən də bu kongresdə çıxış edəcəm və uşaq urologiyasının aktual məsələlərinə, xüsusilə uşaqlarda təkrar edən stik yolu infeksiyalarının pediatrik tərəfindən yox, cərrahi tərəfindən danışacağım. Yəni, bu problemlərə səbəb ola biləcək anatomik cərrahi problemlərdən danışacağım və bunların qarşısının alınması və s. ətraflı müzakirə olunacaqdır. Tövsiyə edərdim ki, bu sahədə xüsusilə həkim rezidentlərimizin iştirakı önəmlidir. Uşaq urologiyası, uşaq cərrahiyyəsi, urologiya ilə məşğul olan rezidentlər, eyni zamanda həkim kollegalarımızı da, uşaq cərrahlarını, urologları, uşaq urologlarını bu kongresdə aktiv iştirak etməyə dəvət edirəm. Diqqətinizə görə təşəkkür edirəm.